Vəkillər kollegiyasında yeni rəhbərlik gəlib, Anar Bağırov. Və bundan sonra sizə təklif edib ki, vəkillər bürosu, rəhbərlik əziz vəkillər bürosu təklif edin. Mən 4 il vəkillər kollegiyasının intizam komissiyasının üzvü olmuşam. 2017-ci ilə qədər mənim haqqımda və rəisət heyətində bir dənə heç kim haqqında şikayət olmayıb. Şikayətlər məndə belə başlandı. Məndən bir anonim şikayət gəldi. 2017-ci ildə. Anonim şikayətdə, kollektivin adından yazılmış anonim şikayətdə göstərilmişdi ki, mən 200 min manat məsləhətxanaya, hüquq məsləhətxanası indi bir olub, pulum mənimsəmişəm. Mən bunu hamıdan izahat aldım, dedim, gəlin görək bunu. Acar müəllim məni çağırdı, dedi, bu nədir? Dedi, Acar müəllim, əgər kimsə yazıbsa, bu anonimdir. Yenə də gəldim, kollektivi yoldum, dedim, ay cəmat, gəlin bura görüm, mən kimə nə eləmişəm? Bu 200 min manat hardan çıxdı? Kim hamı izahat yazdı ki, belə. Sonra bir dənə şikayət çıxdı, yenə də Acar müəllim məni yanına çağırdı. Bəs sizin haqda şikayət var. O şikayətdə də bizdə məsləhətxanada Şahmarov Məzahir. Sonra çağırdılar məni baş mühasibə. Bizə dedilər ki, gəlin biz sizin məsləhətxana biri nömrəlidir deyə sizdən başlayaq. Bütün auditlə müqavilə bağlayıb. Auditi təbii ki, rəisət heyəti tərəfindən mənə təqdim olundu. Mən dedim, mənim üçün nə fərqi var, kim olur olsun, 1500 manat. Ödədik, bəli. Müqavilə siz bağlamışsınız. Bəli, mən bağlamışam. 1500 manat ödənildi müqavilə əsasında sənədlər. Və həmin auditada ora Sərdar Qasımov təklif olundu ki, bu intizam komissiyasının üzvüdür. Sərdar Qasımov orada olsun. Audit yoxlaması gedəndə getdi bütün sənədləri. Mən gətirdim. Deməli, başqa məsləhətxanalarından fərqli olaraq bizdə hüquq məsləhətxanasında məndən əvvəl 2005-ci ildə belə bir qərar çıxardılmışdı ki, vəkilin illik maaşının 6%-ı məzuniyyət verilsə. Və bu, rəisət heyəti tərəfindən müzakirə olunmuşdu. Bütün müdürlər demişdilər ki, biz verə bilmərik. Ancaq Azər müəllim dedi ki, onda RAS kollektiv belə qərara gəlib ki, məzuniyyət ödənilsin, bu məzuniyyət ödənilməlidir. Ayın 12-si, elə 11-i gecə mənə zənglər gəldi. Mənə zənglər gəldi, Türkiyədən zəng gəldi, Karsla, Ankaradan, İstanbuldan və mənə dedilər ki, nə problemimiz var? Dedim, nə problemimiz olacaq? Bəs biz eşitmişik ki, baş prokurorluqda belə söhbət gedir. Sizin işiniz korrupsiyadadır, siz tutulubsunuz, sizin 200 min borcunuz var, məsləhətxananın pulunu mənimsəmişsiniz. Mən onu da demək istəyirəm, mən hüquq məsləhətxanasının müdürü olanda kömürlük, vergi, hərbi məhkəmə, sonra bütün hamısı mən baxırdım. Yəni, təyinat üzrə polis, yasamal polisi, baxmayaraq ki, yasamalda hamına razılıq edilir, onu belə bir sayılaya. Bir sayılıya şey eləyirlər. Hə, sonra mən nədir? Müstəntik sanki vurdu. Desin, baxın, bu nə bir yaxşılıqdır? Bu nədir? Sizi qovublar işte. Yəni, Yasama rayonu prokuroru o müstəntiki. Dedim, nə olub bax? Dedi ki, bəs Məzahir Şahmarov düşüb kabinetə. Deyir ki, uzay artıq onun işi korrupsiyadadır. Və o türməlikdir. Ona birdən bilməyərsiniz, iş verərsiniz. Mən buna gəldim, dərhal zəng vurdum. Anar müəllim onda hansısa tədbirdəydi, danışdım Aydın müəllimlə. Dedim, Aydın müəllim, bu nə bir yavırçılıqdır? Nəyə görə mənim haqqımda belə söhbətlər gedir? Aydın müəllim dedi, biz heç nə demədi, hə, dedim, hə. Götürdüm, rəsmi müraciət etdim, rəisət heyətinə. Dedim ki, mənim haqqımda qara PR kampaniyası gedir. Buna son qoyun. Buna son qoyun. Sərdar məni çağırdı. Sərdar müəllim çağırdı məni. Bilirsiniz, burada yeyinti var. Dedim, Sərdar müəllim, nə yeyintisi var? Bir mənə siyahı verdi bu vəkilə. Baxdım ki, həmin siyahı da, məsələn, mən 2011-ci ilin fevralın 16-sında gəlmişəm. Məni seçiblər. Mənə seçiblər müdür.
adam 2010-cu ildə işdən çıxıb, onun borcu olub hüquq məsləhət xanasında, o borcu dedim. Audit göndərir rəyasət heyəti, müqaviləni sizlə bağlatdırır, sonra audit öz adamıdır, öz adamlarıdır və s. və ilaxır. Sizlə müqavilə bağlıb, auditin nəticəsini sizə vermək əvəzinə, sizə vermir, apalı verir rəyasət heyətinə. Sonra sizə zəng gəlir ki, siz vəkillər bürosun, yəni o vaxtı vəkillər məsləhət xanasında xidmət edir. Vəkillər məsləhət xanasının o büronu təhvil verməlisiniz. Gecikmə olanda dərhal o səhəl üçün başqa bir zəng gəlir ki, hələ indiyə kim verməmişsiniz və s. düzdürmə. Hələ indiyə kim bu hədə zəng gəlir. Ondan sonra nə olur, sizə nə fərdi məşğul olursunuz və s. və laq. Ondan sonra da iş gedir, istintak və s. quraşdırırlar, nə inirlər, işi gətirirlər, çıxartırlar Ağır Cinayətlər Məhkəməsinə. Sizi bir dəfə tutublar, düzdürmə? Bəli. 10 gündən, neçə gün zamanında? Ayın 10-undan ayın 22-sinə kim? Ayın 22-sinə kim saxladılar, sizi niyə tutmuşdular, niyə barizə psikiatrik tədbir seçmişdilər? Mənə gəldilər, dedilər ki, siz getməlisiniz, yalvarmalısınız kimlərəsə ki, belə siz kimlər yalvarmalısınız? Plankəstlər, biz burada açıq danışmalıyıq. Bilirsiniz, mənə deyildi ki, gəlin belə danışaq. Açıq, bax, biz vaxta kim belə danışaq? Uşaqlara, kiməsə, xayiş eləməlisiniz rəyasət heyətinə ki, siz səhv eləmişsiniz uşaqlara. Uşaqlar kimdir? Vəkillərə, yaxud rəyasət heyətinə. Bax, siz özünüz, siz özünüz. Rəyasət heyətinin üzvü, İnsan Komissiyasının üzvü olmuşsunuz, 40 illik vəkillik təcrübəsi var. Həm də Respublikada kifayət qədər hüquq cəmiyyətə tanınmış adamsınız. Sizə deyilməz, get uşaqlardan üzvüsə. Sizə deyilər ki, get sədirdən üzvüsə. Bəli, get sədirdən üzvüsə. Bax, bunu niyə açılanmısan? Mən bilirəm, bilirsin, mən çox xahiş edirəm. Mən görürəm, siz, yəni, çox tərbiyəli bir insansınız, istəmirsiniz, açasınız, hər şeyi tökəsiniz. Mən hüquq müdafiəçiyim, çox xahiş edirəm. Məndən bəzən incirlər adamlar, mən demişəm ki, mənim üçün kimsənin siyasi mövqeyi önəmli deyil. Mənim üçün cəmiyyətdə tutduğunun vəzifəsi, imkanları və s. mənim üçün az əhəmiyyət kəşf edir. Mənim üçün insanlara qarşı qanunsuz, hədəsiz, haqsız baskılar var, yəni hüquq pozuntular. Mən bundan bağlı susmayacağım. O, sadə vətəndaş da ola bilər. Ciddi vəzifə daşıya bilən adam da ola bilər, sizin kimi bu təpkilərə, baskılara məruz qalmış, uzun müddət, yəni bu hüquq cəmiyyədə öz sözünü demiş, 67 yaşlı bir qadına qarşı bu baskılara mən dözə bilmərəm və mən buna susmayacağım da. Bundan sonra məndən xahişlər edirlər ki, siz Toxan Bey bu işə və s. Bizdən xahiş edirlər, bizə xahiş adam göndərdir sizi, Cənab Vəkillər Kollegiyası sədri. Yəni demək, siz 67 yaşlı qadın əzilməlidir, 40 illik vəkillik fəaliyyəti. Və bunu bu hala salınmalıdır. Ağır Cinayətlər Məhkəməsində iş gedir, güya bu yenidilib, 200 min nağa da və s. Hansısa bir vəkil bir olsunlar, elədir mi? Onda sizin başlıq elədiyi kollegiya da nağa da yenidilər, siz bilən. O audit gəl sonra necə olar, o nə qədər çıxartarsınız? Üzüz bir hesablayın, belə şeyləri yevişdirin. Qadına qarşı bu hərəkətləri eləməyin. Siz doğrudan da var kömək eləmək istəyirdiniz. Kömək eləmək istəyən bu tutturmaq istəyər. Tələbiz var, istəyən Ağır Cinayətlər Məhkəməsində. Ağır Cinayətlər Məhkəməsində bu qadının başını oynasın. Baxın, hürmətli biz izləyənlər. Ağır xəstədir. Mən, birisi niyə gəlmişəm? Bunun yazdığı müraciəti oxuyandan sonra bir vicdan məsələsi var. Mən gəlməli idim bura. Gəlib bunu danışdırmalı idim ki, nədir? Çünki bunu sabah tutsalar, cəmiyyət bilməlidir bunu tutturanlar kimlərdir. Hansı oyunlar qurub bunu tutturlar. Heç ki, birdir burada. Qadın niyə deyilib buna get hüquq məsləhət xanasını təhvil ver, verməyib. Ondan sonra başlayıb hər şey bundan başlayıb ki, bunu tutulması və s. Ananım şikayətlər nədir? Axır zamanlar ananım elektron poçtlardan da abadiyyə şikayətlər gedir. Bununla da adam tutarlarmı? Ananım nədir? Biz hansı dövrdə qalmışıq? Nə ananım bazlıqdır? Bu adamlarla bu formada biz heç nəyə nail ola bilmərim və heç bir uğrada sahib çıxa bilmərim biz. Biz çalışmalıyıq Azərbaycan cəmiyyəti inkişaf eləsin. Hər bir Azərbaycan dövlətinin demokrat təhsilatı, inüsuları da inkişaf eləsin bundan bağlı. Sümbülə xanım, istəyir, mən xayiş edirəm, açıq gələk məsələyə, konkret məsələyə gəldik. Bax, indi iş hal-hazırda konkret Ağır Cinayətlər Məhkəməsindədir. Və sizlə də bağlı, hər psikiyatrik məcburi gətirilməni bağlıdır, güyada, indi siz tapa bilmirlər. Hansı siz danışırsınız, ələqəz də var ki, və qadın da ağır xəstədir, ya, biləsiniz. Ağır xəstədir. Zümbülə xanım ağır xəstədir. Bundan bağlı araşlar və s. təqdim oldu. Burada nədir apar topar, bu təzik olması? Tutub bunu neyini edəcəksiniz ki? Qütürmədə öldürmək istəyirsiniz bana. Yəni bunu neyini mək istəyirsiniz siz? 67 yaşlı, 40 ilin məkilin. 67-də bir qadın özlə Azərbaycan kimin xoşuna gəlib gəlməni məsul olmayaraq. Hüquq camiyəsində
Tandan xanımdır. Mən gəldim dedim Sərdar müəllim. Bəsdir. Bəsdir. Mən gəlirəm müasib yoxdur. Verin siyahını görək hansı nədir. Bu moment məzahir çıxdı. Son belə əlim qaldıranda mənə ölü diri söydü. Əlim qaldıranda mənə mən bunun başına sumka ilə belə elədim. Belə astranit elədim, mən keçdim. Hə, onu deyirəm sizə. Sənədləri yandırmalı. Bizim hüquq məsləhətxanasının şəkilləri var. Mən təmir elətdirmişdim. Özü də ki, təmiri mənə. Bu nəyə görə lazımdır? Mən başa düşünürəm, siz tələsirsiniz. Bütün sənədlər yığıldı. Mən dərhal zəng vurdum ki, rəisət heyətinə. Dedim, Aydın müəllim, Anar müəllim yox idi. Şeylər yanır. Sənədlər yandırılmağa aparmalıdır. Aparılır. Aydın müəllim, doğrudan, Dedim, Sərdar müəllim, siz nə edirsiniz? Bu maliyyə sənədləridir. Niyə bunu yandırırsınız? Siz bunu niyə yandırmalısınız? Komissiya gəlməlidir, arxivlə idarəsindən eləməlidirlər. Hansı sənət yandırmalıdır, onu arxiv komissiyası eləməlidir. Siz bunu eləməlidir. Hə, gedin, nə, dedim, siz orada, dəcə bir söz dedim, siz dedin. Nəysə, sonra məni vurandan sonra mən dərhal zəng vurdum rəisət heyətinə, Anar müəllimə, Aydın müəllimə müraciət etdim. Siz döyüblər. Döyüblər, mənə xəsarət yetiriblər. Mənim xəsarətim, mən banitsaya düşmüşəm, skoru aparıb, məndə beyin silkələnməsi haqqında şey var, nədir, ekspertin rəyi də var. Ondan bir dənə ondan izahat alınmadı, ona təşəkkürnamə verdilər, rəisət heyəti tərəfindən. Kimə verildi? Məzahirə. Məzahir təşəkkürnamə verildi. Ona dedilər ki, mən getdim, mən oturmadım, getdim Rasim müəllimin qəbuluna, Yasaman polis idarəsinə, getdim İlqar Abbasovun qəbuluna. İlqar Abbasovun qəbulunda mən qəbul eləmədilər məni. Yəni, Fuad Ələsgərova yazdım. Rüstəm Usubova, yəni baş prokurora yazdım onda. Nəsə, mənə cavab gəldi ki, araşdırılır, müstəntiqi dəyişdirdilər. Üzümə yalan şahidlər duruzdular, nəysə. Şəhətlər vəkillərdən də mən tərəfdən çox idi. Üzləşmə heç nə aparılmadı. Mənə deyildi ki, bilavasitə sizin haqqınızda cinayət işi olacaq. O var, mənə dedilər var. Siz oradan qovulmuşsunuz. Vəkillər kollegiyasından yox. Bürodan qovulmuşsunuz. Mən də götürdüm. Götürdüm bir dənə ərzə yazdım. Ağır Cinayətlər Məhkəməsində mən Azərbaycan Respublikası Vəkillər Kollegiyasının bütün vəkillərindən imtina edirəm. İstəmirəm kimsə məni müdafiə etsin. Çünki hamı mənə gəldi... Və sizin demək müdafiə eləməkdən imtina edirlər, düzdür mü? Bəli. Amma siz təsəvvürcə gətirin. İndi siz mənə dediniz ki, kollegiya sədri belə falan deyə sizə kömək eləmək istəyir. Siz təsəvvürcə gətirirsiniz ki, sizə kömək istəmək istəyən kollegiya sədri siz vəkillər müdafiə eləmək istəmir. Siz uyğun gəlir mi? Bilirsiniz, mən nəti, mən nə var onu... Yox, onu siz necə onu qəbul edirsiniz? Mən siz mən necə qəbul edirəm? Mən özüm, öz sözümü deyənəm. Bugün tutturmalısınız deyən 40 xidmət elədiyiniz vəkillər kollegiyası.